Hazırki dövrdə insanları ən çox narahat edən səbəblərdən biri də beloma nahiyəsində olan ağrılardır. Bel nahiyəsində olan fəqrə asistis qırtıqları, fəqrə listezləri, asiafitlər səbəb olur. Ümumi götürdükdə bunların narahatçılıq yaratmağında səbəb sinirdə verilən kompressiyadır. Bu kompressiya özünə əsasən ayaqlarda olan ağrılarda da göstərir, bel nahiyəsində olan ağrılarda da göstərir. Travmalar, avtoqəzalar, ağır yük qaldırmalar, fəqrə diskinin ümumi qlafının ümumi zəifliyini göstərmək olar və bir çox səbəblər göstərmək olar. Bel nahiyəsində olan ağrılar, omba, qalça, qaçır nahiyəsində olan ağrılar, ayaqlarda olan yayılmış ağrılar kimi özünü göstərir. Əgər sizdə bu narahatçılıqları varsa, bunun üçün həkimə müraciət olunmalıdır. Bu narahatçılıqların səbəbini aydınlaşdırmaq üçün klinik müayinə aparılır. Sinirə verilən kompressiyanı dəqiqləşdirmək üçün laborator müayinələrdə ehtiyac duyula bilər və bu zaman diaqnoz qoyulduqdan sonra düzgün müalicə aparıb sizin bu problemlərdən tam olaraq azad ola bilərsiniz.